müdafiəçi Rəsul Cəfərov bloqer Mehman Hüseynovun həbs olunması ilə bağlı Kanal 13-ə açıqlama verib. Rəsul Cəfərovun sözlərinə görə, onlar tezliklə Mehman Hüseynovun işinin Avropa məhkəməsinə çıxarılması üçün lazım olan bütün addımları atacaqlar. Mehman Hüseynovun həbsinə bağlı mövqe aydındır ki, ə, bu tamamilə əsasız və qanunsuz həbs olduğuna görə ilk növbədə Azərbaycanın ə, üzv olduğu və üzərinə insanlar qələsində öhdəliklər götürdü beynəlxalq təşkilatlarla artıq yazışmalara başlamışıq və həmin təşkilatlara çağırırıq ki, istə diplomatiq yollarla, istə ictimai bəyanatlarla, publik bəyanatlarla və ya digər sənədlərlə bu məsələyə öz münasibətlərini bildirsinlər və Azərbaycan hakimiyyətindən məhmanın şənin və azadlığa buraxılmasına çağırsınlar bundan əlavə vəkil vasitəsilə, yəni vəkilin iş fəaliyyətini təşviq etməklə, dəstəkləməklə məhmanın işindən Avropa Məhkəməsinə qısa bir müddət ərzində şikayətin çatdırılmasını istiləyir və həmin şikayət ora çatandan sonra məhmanın işinə prioritet qaydada baxılması üçün həm Avropa İnsan Hüquqları Məhkəməsinə həm də məhkəmənin öz əsasnaməsində nəzərdə tutulduğu kimi üçüncü tərəflərin ə, ə, belə deyək mövqe bildirməsi üçün ə, Avropa İnsan Hüquqları Komissarıdır, beynəlxalq, nüfuzlu beynəlxalq insan hüquqları təşkilatlarına müraciət edəcəyi ki, ə, işin prioritet qaydada baxılması üçün və təxirə salınmadan qərar çıxarılması üçün öz dəstəklərini ifadə etsinlər eyni zamanda deməli ölkə daxilində müəyyən indi belə deyim müzakirələr, planlamalar gedir. Biz də hüquq müdafiəçisi olaraq ya birbaşa öz iştirakımızla və ya da nümayəndələrimizin, təmsilçilərimizin iştirakı ilə həmin müzakirələrdə, həmin belədiyə danışıqlarda iştirak edirik və hansısa bir qərar olacaqsa, həmin qərarın həyata keçirilməsində iştirak etməyə hazırlıq. Bu istər ə, etiraz aksiyaları formasında olsun, istər ə, dövlət rəsmilərinə, dövlət başçılığından sonmuş digər rəsmilərə kimi ümumi müraciətlərin edilməsindən, tutun və yaxud da hansı ölkə daxilində bəyanatların verilməsinə qədər ə, istənilən addıma qoşulmağa hazırlıq və özümüzlə əslında bunun müəyyən anlamda ə, təşəbbüs kary kimi çıxış edirik. Ə, yəni hələ ki hüquq müdafiəçisi olaraq ə, hər bir halda onsuz da bundan artıqını etmək mümkün deyil amma bu istiqamətdə işlərimizi ə, davam etdiririk və həbs uzanacaqsa ə, həmin o uzanma ə, deməli ə, uzanmaya proporsional olaraq ə, öz adekvat olaraq daha doğrusu öz addımlarımızı daha da admlə genişləndirməyə düşünürük. Bu ə, nəticədə Azərbaycana qarşı sanksiyaların tətbiq edilməsi çağırışı ə, müxtəlif ə, deməli populyar şəxslərin, yəni bu müğənnilər ola bilər, digər ə, tanınmış şəxslər ola bilər, onların mehmanının işi ilə tanış etmək və mehmanına dəstək verməsi üçün müraciət etməyə qədər ə, bu fəaliyyətlər genişləndirilə bilər, amma indi ə növbəti bir neçə gün, bir neçə həftə ərzində bayaq qeyd etdiyim məsələləri, yəni ilkin qeyd etdiyim məsələləri etməyi planlaşdırıram.